Her vaktiniz hayır olsun. Gördüğünüz bu 6 garajlı 3 otaqlı böyük otaqlardır. Çox geniş otaqları var. Çox həddindən artıq genişdir. Düz asfaltın qırağında, marşrutun qırağında bax belə. Buradan da qapısı var, o yandan var otadır. Buradan da bir dənə zəhmət olmasa baxın. Buradan da bu evin altının garajıdır. Bax belə girişli hissələrini göstərim sizə. Sonra keçək içərini. İnşallah göstərirəm. Bu deməli bu həyət hissəsidir. Həyət hissəsidir. Çox hündürdür. Bura evin altı podval kimi nəzərdə tutulubdur. Buyurun baxın. Bax beləncidir. Gələcəkdə ev kimi də kim istəsə eləyə bilər, bəlkə də bilmirəm. Bax belə. Buradan da çıxdım, yenə qarajdır, bax gördünüz, çölə çıxışıdır. Çox genişdir, böyükdür. Həddindən artıq böyükdür. İndi qalxaq yuxarıya. Giriş hissedir. Giriş hissedir. Bura mətbəxidir. Tam hazır vəziyyətdədir. Bura bir yataq otağıdır. Burası sanuzerdir. Aksesuarlar qoyulur. Kombinin də aksesuarları qoyulur. Tam hazır vəziyyətdə təhvil verilir. Burada ikinci bir yataq otağıdır. Buyurun baxın. Qoşa daşdır. Otaqlar genişdir. Üçüncü isə qonaq otağımızdır. Qonaq otağı da böyükdür, çox böyükdür. Koridor da genişdir. Düz marşrutdan demək olar ki, bir 30 metr, 40 metr arası var. Çox yaxındır. Buyurun baxın. Buyurun zəng eləyin. Zənginizi gözləyirik.